taxtadan bir evdir, balaca bir damxa. Heç bir yəni köməyi də yoxdur. Yəni çox-çox xahiş edirəm imkanlı şəxslər, yəni yan keçməyin. Bizə müraciət edin, bizlə bir yerdə gəlib görə bilərsiniz ki, yəni həqiqətən necə bir vəziyyətdə yaşayır bu anamız. Çox-çox həqiqətən acınacaqlı bir vəziyyətdir. Kanalımıza müraciət edən Hüzura Doğru Xeyriyyə Komitəsinin nümayəndəsi bildirir ki, Balaxanı rayonunda ana və xəstə oğluna yardım aparıblar. Lakin ailənin vəziyyəti heç də ürək açan deyil. Ailə balaca taxtadan olan evdə heç bir yerdən gəlirləri olmadan yaşayır. Buna görə də həm oğlunu müalicə etdirməkdə, həm də dolanmaqda çətinlik çəkirlər. Nümayəndə kanalımız vasitəsilə aidiyyatı qurumlara və imkanlı şəxslərə müraciət edir. O, çətin vəziyyətdə olan ana və oğluna yardım edilməsini xahiş edir. Salam aleykum. Günlərim Zuhra Doğru Xeyriyyə Fondu nümayəndəsi olaraq Balaxanda yaşayan bir ailəyə gəldik. Yəni, ailənin həqiqətən yaşayış vəziyyəti çox çətindir. Yəni, həqiqətən ana tək yaşayır. Yəni, tək yaşayır ana. Yəni, bir xəstə oğlu var. Heç bir köməyi yoxdur. Yəni, görə bilərsiniz necədir. Yəni, həqiqətən köməyə ehtiyacı var. Yəni, ev şəraiti. Çox. Heç bir söndü. Şəraiti Açma. Yoxdur. Heç bir şəraiti. Bir damcı buz tutdu, söndü. Özü söndü, qaldı. Sadəcə olaraq, ana bir pensiya alır. Yəni, oğlu da xəstədir, amma oğluna heç pensiya da verilmir. Yəni, taxtadan bir evdir, balaca bir damxa. Heç bir yəni, köməyi də yoxdur. Yəni, çox-çox xahiş edirəm imkanlı şəxslər. Yəni, yan keçməyin. Bizə müraciət edin, bizlə bir yerdə gəlib görə bilərsiniz ki, yəni, həqiqətən necə bir vəziyyətdə yaşayır bu anamız. Çox-çox həqiqətən acınacaqlı bir vəziyyətdir. Ürək ağrıdıcıdır. Allah kömək olsun. Yəni, özü də yəni, xəstədir anamız. İnsult keçmişəm, insult keçmişəm, bir tərəf işləmiş. Xəstədir, yəni həm... Şəkər xəstəsiyim, həm iki dəfə insult keçirmişəm. Bu gün də yanaşmadı. Mümkanım yoxdur, heç cür. Heç qohum əqrəbə də yoxdur. Bir dənə qardaşdır, bir dənə bacı. Onlar da bacı xəstədir, qardaş da xəstədir. Öz evində, öz ailəsi, ürünə. İmkan budur. Sınıq usta olmuşdu, qravat saat. Heç nə yoxdur, yəni evin heç bir şəraiti yoxdur. Yəni ümumiyyətlə ananın özü də xəstədir, özünə də yəni kömək lazımdır. Hər mənada yəni imkanlı şəxslər gəlib yəni baş çəkə bilərsiniz, bizə müraciət edə bilərsiniz, bizlə bir yerdə gələ bilərsiniz bu ananı görməyə. Allah dəstək olan hər kəsdən razı olsun inşallah. İnşallah ki bu ananı bu çətin vəziyyətdən çıxılmaz bir vəziyyətdən çıxardarıq.